Astara rayonu arasındakı evlərdən birindən 100 min manat dəyərində qızıl zəniət əşyalarının oğurlanması ilə bağlı polisə məlumat daxil olub. Müəyyən edilib ki, oğurluğu törədən şəxs ev sahibinin yaxın qohmudur. Daxili İşlər Nazirliyinə verilən məlumata görə, bu minvallı o, yaxın qohumuna 100 min manatlıq ziyan vurub. Astara rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri təxirəsalınmaz əməliyyat-axtarış tədbirlərinin əchasında həmin əməli törətməkdə şübhəli bilinən şəxs istizlərlə müvəqqəti həbsə salınıb. Araştırmalarla həmin şəxsin zərər çəkmişin qohumu, Astara rayon sakini Rövşən Cəlilov olduğu müəyyən edilib. Oğurlanan qızıl zinət əşyaları həmin şəxsin gizlətdiyi yerdən aşaqlanaraq maddi sübut kimi götürülüb. Faktla bağlı Astara rayon polis şöbəsində araşdırma aparılır. İlkin Rızayev Rövşən Almazoğlu iqrarı vazov. APA TV